Ha, ay millet, yine karşınızdayım, yine maniçen nenem. Artık bu hakimiyete verdiğim vaxt başa çatdı. Yine o yanınızdadır Azerbaycan hakimiyeti. 2 il bundan qabaq şallaqdan mehribanızı döyürdüm ha. Döyürdüm ha. Yine o günler başlayır. Mən sizə vaxt vermişdim. Neye vaxt vermişdim? Məhkəməni geri götürün. Bilirsiniz ki, Azərbaycan hakimiyyəti özü götü çatmır birbaşa məhkəməyə verməyə. Müğənniləri verib qabağa. Ne bileyim mən? Saray artistlerini verib qabağa. Cavanşir Məmmədov. Bu günahla səni bağışlayıram. A mehriban, sənin götünü qayıracağım, ama səni bağışlamayacağım. Ha, vaxt başa çatdı. Vaxt başa çatdı və mən də hər gün en azı bir dənə video yalnızdadır mən. Səfər İvazov'un vasitəsilə mənim TikTok'larımı bağlayırdınız ve her gün size videolar çekirdim. Ha, o günler geri qayıdır. Gözünüz aydın olsun. Ha, bugün belə sabah da çöldə həyətdə bir dənə özü havalar da şey, qızışıbdır. Həyətdə video çəkəcəm Mehribanla birlikdə. Ha, azam Mehriban. Köpək kızı Mehriban. Ay Mehriban, bunlar sen niye koz koymur? Ay Mehriban. Ve eşitmişim ki, bu məni Cavanşir Məmmədovdan məhkəməyə verdikdən sonra Cavanşirə hətta evzat da bağışlamışsınız. Kulağıma belə bir məlumatlar gəlib çatır. Mən tələb edirəm ki, Cavanşir Məmmədova xalq artisti verilsin. Yoxsa Mehriban Eliva, səni hər gün şallaqlayacağım. Və məhkəməni geri götürəcəksiniz. Mən zaten bir qəpik verən deyiləm o məhkəməyə. Vermək də fikrim yoxdur. O məhkəməni Azərbaycan hakimiyyəti necə verib, elə də geri götürəcək. Bütün qəpiyinə kimi də ödəyəcək. Bax, bunu deyirəm mən. Ha, deyirəm. Mən bir qəpik də ödəməyəcəm. Və məhkəməni geri götürənə qədər hər gün Mehriban Əliyeva nağaracaq. Biraz şallaqlayacaq. Ay, yox, yadından çıxdı qoy. Mehriban Əliyeva deyir, qozdur 2 dənə. Qozu qoysam qozun üstünə, mənim bu qozdaqlarımı yiyirsən. Bax belə. Mehriban çaldıration. Ay, dans et, dans et. Mehriban dans et. Ova, dans et. Mehriban dans et. Elə yox. Elə yox, Mehriban Əliyeva. Hər gün bax, hər gün belə videolar gələcək. Bu Mehriban Əliyevadır. Azərbaycanın birinci fahişəsi, Yekaterinası, qəheybəsi. Buna kim xanım deyirsə, onun evindeki anası bacısı ilə Mehriban kimi qəhibədir. Yəni heç bir fərqi yoxdur. Və baba, a Mehriban, götünə qoyun Mehriban. Yaxın gəl, yaxın gəl. Ha, başqa ideyalarım da var o növbəti videolarda. Yenə deyirəm, hər gün bir dənə video Mehribana qayıdırıq. Amel, ha, kstati, bugün gev qandon alacağım ağzına taxmağa. Söz verirəm, ha, bax, özüm ölüm deyirəm, hər gün bir dənə video. O, Cavanşirdən verdiyiniz məhkəməni Azərbaycan hakimiyyəti geri götürəcəksiniz. Və sonda Azərbaycan hakimiyyətinin daxilində klanlar var ki, bizləri dəstəkləyirlər. Müxtəlif yollarla, belə deyim də, neyse. Onlardan da dəstək gözləyirəm. Hansı ki, mehribanla düşman olan klanlar. Bu hakimiyyətdən zəhləsiz gedənlər. Siz də zəng eləyin. Zəng eləyin. Başqa ideyalarım var. Maliyyə dəstəyi lazımdır. Dəstək olun. Hər gün Mehribana bax belə. A köpək kızı. A köpək kızı. A bunu o qədər döymüşəm barmağı da qırılır. Mehriban Əliyeva. Ağzına soxum sənin. Anamın ruhuna soxum Mehriban Əliyeva. Ey yaraşıqlı oğlanım. Ey sizə lazımdır. Gönlünüzü mən. Hə, ne oldu məhkəməyə verin. Olsun mən bir qəpik verin deyirəm. Çünki mən sosialdan kesilən adamam mən. Dövlətin verdiği pulla kesilən adamım mən. Mən heç bir qəpim də yoxdur. Verə də bilmərəm. Məhkəməni geri götürəsiz. Yoxsa götünüzü dağıdacağım. Hər gün bax. Mehriban olaq. Ay Mehriban. Üzümə bax köpək kızı. A qəhbə. Anamın ruhuna itəliyim. Neyse. Klanlar. Görüşərik.